Arduino nədir? Arduino ağıllı sistemlər və layihələr hazırlamaq üçün nəzərdə tutulmuş proqramlaşdırıla bilən mikrokontrollerlərdir. Başqa sözlə desək, Arduino müxtəlif rəqəmsal qurğular, sistemlər yarada biləcəyimiz bir vasitədir. Arduino-nu digər bənzər platformalardan fərqləndirən əsas xüsusiyyət onun əsasını təşkil edən komponentlər və onunla birlikdə işləyən sensorların real həyatda tətbiqini olmasıdır. Bu səbəbdən Arduino öyrənən şəxslər, şagirdlər və tələbələr əlavə bir quru proqramlaşdırma dili öyrənmədən birbaşa real həyatla bağlı layihələr üzərində çalışa bilərlər. Arduino mikrokontrollerlər üzərində 20 ədəd giriş-çıxış pini yerləşir. Bu pinlərdən 6 ədədi analog, pin 14 ədədi isə rəqəmsal informasiya ilə işləyən pindir. Üzərində yerləşən ATmega328 çipi forqonlaşdırılan chipdir. Bizim yazdığımız proqram bu chipin vasitəsilə icra edilir. Bundan başqa üzərinə güc girişləri, USB girişi, USB girişi mövcuddur.